Mən Abbasova Nəcabət Nəbi qızı. Axtarıram qardaşım Nəbiyev Rəşadət Nəbi oğlunu. Qardaşım 1992-ci ildə sonuncu dəfə Moskvaya gedəndən sonra biz telefon əlaqələri saxlayırdıq. Bu gəldi 95-ci ilə qədər. 95-ci ildən sonra heç bir əlaqəmiz olmadı. Qardaşım bizdən küslü getməyib. Heç bir problemimiz olmayıb. Düz 28 ildir ki, qardaş həsrəti ilə yaşayan 4 bacı və 1 qardaş. Sən getmirsən Rəşadətin yanına? Moskvaya? Yox. Belə getmişəm, onun yerinə getmişəm ki, izləyim onu. Qaldığı yerə getmişəm ki, itən əlaqəmiz kəsiləndən sonra. Aha. Getmişəm, maraqlanmışam həmin o qaldığı axırıncı ünvanında. Aha. Orada bir qoca arvadın evində qalırmış kirayə. Aha. Qalar. O qadın nə dedi? Qadın dedi ki, mənim evimdə 3 ay qalıb çıxıb burdan. Bacılar, qardaşınız oradan gələndən sonra nə dedi sizə? Şükürdən xanım, heç mən sonradan deyib, heç mən ondan sonra qardaşımı çox-çox görmürəm. Bu deyir, heç mən bilmirəm onun yanına gedib getməyib, mən xəbərimi deməyib mənə. Necə yəni, xəbəriniz yoxdur ki, qardaşım? Bilmirəm, nə bilim, o gəzməyə gedib, mən başqa kətdə yaşayıram, valla bilməmişəm. Mən bilmirəm getdin, onlar rayonda olurlardı. Siz bacılarınıza deməmişdiniz ki, gedirəm qardaşımı axtarmağa. Yox. Mən burdan getmədim, daha doğrusu. Mən onda İstanbuldaydım. Mən İstanbuldan getdim. Neçə il əvvəl getmişsən? Mən 95-ci ildə. 95-dən sonra bu 4 qadını görməmsən? Niyə görməmsən? Görmüşəm. Onlara deməmsən axı demişəm. Ki, mən... Deyir, deməyib axı, xəbər... Deymişəm, səbəs eşitməyiblər, mən deymişəm ki, getdim. 95-ci ildə bildinizmi ki, qardaşınız gedib axtarışa, axtarıb? Yox, mən bilməmişəm. Mən anamla yaşayırdım, bir yerdə yaşayırdıq. Ananız bilirdi, getmişsən onu. Səmimi olun. Nə üçün getmişdin? Və niyə gizlətdin? Mən gizlətmədim. Heç maraqlanan oldu ki, mən də nəsə deyim. Bacılar maraqlanmadı. Və bu ağlaşma nədir? Burada ağlayır onlar, burada özünü. Bəs niyə müraciət eləyibdilər onlar, əgər istəmirdilərsə? Biz onun getdiyini bilməmişik ki, soruşaq qardaşımız nətərdir. Bilsə, mən də qoşulub ona gedərdim.